Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Azərbaycanda 3,1 bal gücündə zəlzələ baş verib. Musavatcom xəbər verir ki, bu barədə Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzindən məlumat verilib. Məlumata görə yeraltı təkanlar yerli vaxtla saat 02:37 idə Şamaxı və Qobustan rayonlarının sərhəddində qeydə alınıb. Zəlzələ 2 km dərinlikdə olub. Yeraltı təkanlar hiss olunmayıb.